Cavan bir gənc fikirləşir, hansı yoldan başlasın? Birinci oxumaqdan. O dövrün mətbuatında, Seyir xan, bu Qulam Məmmədli rəhmətliyin, o Nərman Nərmanovun fəaliyyəti ilə bağlı onun salnaməsini yazıb. O həmin gündəlik həyatından gətirib bu faktları və o dövrün mətbuatında mən özüm üçün də bir qəribə bir açılış gördüm ki, demək olar ki, hər ay o Kaspi qəzetindən tutmuş, o dövrün bütün mətbuatı, o qiraətxanaya gələn adamların sayı barədə və kim nə oxuyur barədə məlumatlar verib. Və o rəqəmləri biz baxsaq, yəni müsəlmanlar üçün pulsuz eləyib, o birisilər üçün erməni, rus, yahudi üçün 2 qəpikdən giriş olub, giriş gətirib. Mədaxili həmişə məxaricindən aşağı olub, yəni xərci daha çox olub. Amma onların o sayına baxsaz ki, birinci ay 10 nəfər müsəlman gəldi, ikinci ay 20-si gəldi, sonra 300 gəldi, sonra 500 gəldi. Yəni, bu insanın xidməti oradan başlayaraq bir silsilə ilə biz baxsaq ki, bu adam ay bay, il bəy il bu Azərbaycan xalqının taleyində, onun mariflənməsində. Demək ki, ziyalı olaraq müstəsna rolunu görürsünüz. Onun burada ictimai bu adam qiraətxanı açmaqla başlayır və böyük bir dövlətin rəhbəri olaraq öz dövlətin yox, hətta SSR-i məkanında böyük bir ictimai siyasi xadim kimi həyat burada yoluna tamam qurub. Burada Vurğun bəy, faciəvi sonluqla bitən, yolunu düz seçməyən siyasətçi olaraq onu qiymətləndirdi. Nərimanov, indi sizin də ifadənizdən anladığım ki, 2-ci Respublikanın qorunmasında şüphəsiz Nərimanovun müstəsna rolu var. Sonra araşdırmalar onun haqqında oxuduqlarımızdan da görünür ki, Nərimanov bir çox milli addımları həyata keçiribdi. Dinlə bağlı görünən və görünməyən addımlar olub və s. Məni maraqlandırır, bu biraz da Vurğun bəyin dediyini əsaslandırmırmı? Nərimanov əgər getdiyi, seçdiyi siyasi yoldan sonuna qədər əmin deyildisə, deyildimi? Bu sual verirəm. Əgər əmin idisə, o zaman niyə siz deyirsiniz ki, 2-ci Respublikanın qorunub saxlanmasında? Çünki başından etibarən Nərimanov bu yolun öz xalqına azadlıq gətirəcəyinə inanırdı. Belə çıxır ki, Nərimanov hesabı düz aparmadı mı? Mənə sual mənədir. Bəli, mən Vurğun bəyin o ifadəsinin üzərindən yürüyərək bu sual verirəm. İki məqamı burada qarışdırmaq olmaz. Bir Nərimanov var, özünün düşüncəsi var. Özünün ideyası var, amalı var və ölünə qədər də o məktubu ilə bağlı biz danışırıq ki, o bu amalı, yəni sosialist ideyalarına bu adam sadiq qalıb. Və sosialist ideyalarını da götürəndə siz o sonra o tamamilə təftiş olmuş kommunist ideologiyasından onu qatmayın. Bu, ümumbəşəri dəyərlərə əsaslanan ideyalardır. Zəhmətkeş insana, əməkçi insana, bərabərlik, qardaşlıq, hüquq bərabərliyi kimi bu şüarları var ki, bu tamamilə təbiidir. Və hər bir, istər Nərimanova, istər o dövrün tarixinə, ən əvvəl o dövrün şərtləri baxımından, o dövrün kontekstində baxmaq lazımdır. Yəni, bizim bugünkü baxışımız, ya Vurğun müəllimin bugün oturur, hamısının əlində sənədi var, dövrü var, özünə, misal üçün, onu imkan verir ki, özü fərziyyələrlə danışsın, o qətiyyən düzgün yanaşma deyil. Əvvəla o dövrün özünün şərtləri kontekstində. Anladım. Nədir o dövrün konteksti? Hı-hı. Azərbaycanın böyük bir dəstə, çox böyük də deyildilər. Bizim o Profesor Şir Məhməd Hüseynov hesab eləyib ki, o dövr Azərbaycanın dövlətçiliyi yolunda çalışan cəmi 64 nəfər, Məmməd Əmindən tutmuş, Nərmanov da daxil olmaqla 64-65 nəfər ziyalı olub. Bunlar amalı var Azərbaycana dövlətçilik gətirsinlər, müstəqillik gətirsinlər. Ancaq bunun yolunu tamamilə iki, tutaq ki, əks bir ideyalarda görürlər. Bəli. Bu, yəni, özlüyündə o dövr üçün çox təbii bir halıdır. Nərman Nərmanov sosial demokrat ideologiyası ilə siyasi deməli, səhniyə qədəm qoyur. Yenə də o dövrün kontekstində baxın ki, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlləri sosialist ideyalarının son dərəcə geniş vüsət aldığı bir dövrdür, popülər olduğu bir dövrdür və tamamilə təbiidir və nə yaxşı ki, Azərbaycan gerçəkliyində əgər milli düşüncə təfəkkürü varsa, nə yaxşı ki, sosialist düşüncəsini də qavrayan, anlayan və o yola öz həyatını həsr eləyən insanlar var. Burada pis nə var ki, amma Azərbaycan dövlətçiliyi, o dövr Qafqaz, ən azı Qafqaz və genişləndirsək Rusiya miqyasında hamını
qane edirdirmi? Bu bizim dövlətçiliyimizin fikri, yəni meydana gələndən onun düşmənləri, ayrı millətlərdən olan düşmənləri onun əleyhinə olublar. Və Nərmanovun bu qorunub saxlanma yolunda roluna məhz həmin o qüvvələrlə mübarizə kontekstində baxmaq lazımdır. Yəni, ona görə biraz... yox ki, o ideyası səhvidir. Yox, yox, anladım. Yəni, həmin qüvvələr də kommunist yolunu, bolşevik hərəkatının iqtidar olmasına olmaz. Və imperiyanın yaradılmasına arzu edirdi. Yəni, dolayısıyla tərəf müqabili seçəndə, yolu addımlayanda yalnız ideya və ideologiyaya mı baxdı? O nöqtəyə nəzərdən Vurğun bəyin dediyi olduqca məntiqli görsəndi. Mən ona görə istəyirəm, sizə sual verəm. Siz... birinci Respublikanın qurucusu olan önəmli siyasi hərəkatın bugünkü varisi olan partiyanı təmsil etdiyinizə görədirmi bu yanaşma tərziniz Nərimanova? Mən ən əvvəla bir şey dediklərimi əlavə edirəm. Bəli. Mən ədəbiyyatşünasam və bir ədəbiyyatşünas olaraq 20-ci əsrin ilk 2-10 illiyinlə məşğul olmuşam. Və bu dövrü də biraz bilirəm, bir ziyalı və marifpərvər olaraq Nərimanov hansı işləri görüb. Azərbaycan dili dəstliklərinin yaradılmasından tutmuş, teatr truppalarının qabağına düşüb, kənd-kənd gəzərək teatrın əhəmiyyətindən danışmaq və s. Bunlar əslində hamıya bəlli olan faktlardır. Amma bizə bəlli olmayan və yaxud yeni-yeni bəlli olan bir şeyləri var ki, o barədə də danışmaq lazımdır. Solmaz xanımın qiymətində mən biraz təəccüb qaldım. Yəni, mən tarixçi deyiləm, amma Solmaz xanımın bir çox yazılarından və kitablarından müəyyən faktları öyrənmişəm. Bəli. Bu yaxınlarda mənim əlimə bir kitab keçdi. Xəzər Universitetinin Məmməd Əmin Rəsulzadə ilə əlaqədar buraxdığı bir kitabda Solmaz xanımın özünün bir məqaləsi var. O məqalədə Məmməd Əmin Rəsulzadə ilə Nəriman Nərimanov müqayisə edilir və hər ikisinin həyatından, düşüncələrindən faktlar gətirilir. Solmaz xanımın o yazısının oyatdığı fikirlə indi dediyinin arasında çox böyük fərq. Müzakirə çox maraqlı gedir, amma bu yerdə reklama ayrılaq. Reklamdan dərhal sonra qaldığımız yerdə Nəriman Nərimanovla bağlı müzakirələr davam edəcək. Şənbə gecəsində siz studiyamızın qonaqlarını sizə təqdim edirəm. Vurğun Əyyub, Solmaz Rüstəmova Tohidi, Rüstəm Şahsuvarov. Buyurun. Solmaz xanım bayaq söylədi ki, Nəriman Nərimanov Azərbaycan siyasətinin bir nömrəli adamıdır. Amma o yazını diqqətlə... O yazını diqqətlə oxuyan görər ki... Və Müsəlman Şərqinin... Müsəlman Şərqinin. O yazını diqqətlə oxuyan görər ki, Solmaz xanımın o yazısından... Həmin fikir çıxmır. Çıxmır. Bu bir. İkinci bir tərəfi deyim. Burada çox deyirlər, eşitdim, hər iki bizim çıxışçımızın fikrindən eşitdim ki, Nəriman Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparıb. Bu şişirdilmiş bir faktdır və heç bir tarixi faktla sübut olunmur. Bizim hörmətli alimimiz Cəmil Həsənlinin mən bir müsahibəsini oxudum və eyni zamanda onun bu yaxınlarda çap olunmuş Azərbaycan Demokratik Respublikasının xarici siyasəti kitabı. İndi faktlar qoyur hörmətli professorumuz ortaya ki, 1919-cu ildə Qafqazda və dünyada siyasət məcbur eləyib ki, Rusiya Azərbaycanın və Gürcüstanın müstəqilliyini tanımaq məcburiyyətində qalsın.